teşekkürler. Çok sağ olun. Var olasın. Gününüz hayırlı olsun. Çok teşekkürler. Çok sağ olun. Teşekkürler. Sağ olun. Çok sağ olun. Çok sağ olun. Dün oynadım. Dün oynadım sizin için. Okudum. Pul mu verin? Her vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Həftənin şənbə günü, gözəl bir gün, hava da çox gözəldir, istirahət günüdür, insanlar istirahət edir, çox sayıdır insanlar. Amma hər halda bugün işləyən vətəndaşlarımız da var. İşləyən vətəndaşlarımıza işlərində uğurlar arzulayırıq. İstirahət edən vətəndaşlarımıza isə bildirir ki, gözəl-gözəl istirahətlər. Təşəkkürlər, var olasınız. Təşəkkürlər, təşəkkürlər, mən də herkese salamlayıram. Ekran karşısında bizi izleyen çok değerli izleyicilerimiz, gününüz hayırlı uğurlu olsun. Şembe günü de istirahat edirsiniz, iş başında olanlar. Kazancınız bugün bol olsun ve könül hoşluğuyla harcayabilirsiniz. Amin, amin, amin. Ve dostlar, demek bizim verilişimizin adetidir de. Bak, böyle meseleler de bizim hemşire dikkatimizde olur. İnsanların tanıdığı, gözəl tanıdığı, bildiyi, amma çoxdan efirlərdə görməyən insanlar biz dəvət edirik efirimizə. Bugün Göhər xanımın xalası qızını dəvət eləmişik. Sabahınız xeyir. Sabah deyil, gün ortadan. Hər vaxt olsun, hər vaxt. Bəlkə sabahdır. Hələ sabahdır, hələ sabahdır. 5 dəqiqə alıb. Aa, düz deyil, sabahınız xeyir. Hər vaxt olsun, xeyir. Həmişə günümüz uğurlu olsun, üzümüz gülər olsun. Ruzularımız bol olsun. Bugünləri mənim xalam qızını. O, mən hərdən evdə zarafat çatıyam, doğma xalam qızını. Ögey xalaların da var sənin. Yox, deyirəm, mən evdə zarafat çatıyam həmişə. Doğma xalam qızını bu günləri Ergiz dəvət edib bura. Mən özüm qarımı götürmədim ki, bugün Allah qoysa mənim xalam qızım iştirak edəsə. Həm də ad günüdür onun. Bugün ad günüdür, təbrik edirəm onu. Doğum günüdür, təbrik edirəm. Allah ona can sağlığı versin. Amin. Gəl Gülara. Gülara Mahmudova, gözəl bizim müğənnimiz. Gülara Nə gözəl görsəniz. Tamam, necəsiniz? Səsimə doxdur, bir həyəcəyik. Xoş gəldiniz, canım mənim, xoş gəldiniz. Ceyran, dandan, gəlin siz də. Ceyran, adı Ceyran, özü Ceyran. Bu günləri sənət dostlarım burada adamsın. Nağara ustası. Maşallah. Xoş gördük. Muğayyət olur, əlinə görsən, bana çəkərlər, üzü çıxardırlar parmağımı. Necəsən canım, nə var, nə yox, gəl, nə eləşir. Bugün Ceyran xanım da damda, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Demək, Ceyran bizdə qışda olmalıydı, Ceyran xanım, bizdə olmalıydı qışda. Nəsə bu afət, bu afət bilsən nədir? Götürüb necə bir anons yığırlarsa, mən heç xəbərim olmayıb da, bilmirəm. Hə, sonra nə? Bizdə görürəm, Ceyran mənə zəng edir ki, ay, biz o anonsdur, sən Allah yığıblar. Dedim, ay Ceyran, bəs nə məsələ? Dedi, ala, olmaz. Dedim, narahat olma, inşallah. Hər şey yaxşı olar. İndi anostan incimisəm. Yox, deyirəm, mənim üçün, mən başa düşürəm də, yəni, niyə incimərəm? Sadəcə, deyir, qovum əqrəbə, nə olmuşdu ki? Oğlanları gəlib ki, o nə də... Oğlan qızım. Nə yığmışlar, nə demişdilər biyəm ki, ya? Bax, yadımdan çıxıb, nə ola bilər ki? Salamlayıram izləyicilərimizi, qonaqlarımızı. Heç nə... Orada gedmişdi ki, şalvar giyir, belə idmançı kimi özünə aparıb, maşını var, maşın elə hamının qarızı. Sizi şalvar qarıra çalanlar üçün çox rahat da, oturanda ayaqlar ki, aralanır onu görür. Onun imicidir, kişi kimi qadındır, görəcə tərbiyəli uşaqlar böyülür. Həm kişidir, həm evin həm kişidir, həm qadınıdır. Hər iki qızımı böyütmüşəm evladına. Hər iki qız böyüdü, gözəl balaları var. Allah hamıya can sağlığı versin. Biz bu haqda danışırdıq. Bax, bu insan adam, mən sizə deyim, bax, bu sənət camiyasında olan qadınlar var, kişilər var ki, hərdən görür ki, xalq arasında deyirlər ki, əşim, müğənniyə qız verməz, belə-belə sözlər deyirlər. Amma onlar kimi ailəli, ailə canlı, evlat canlı. Necə evə baxan? Bir fikir verin ki, bir dənə musiqiçi yeri gələndə də əziyyət çəkmiş də olsa, o balasını heç vaxt bayır atmayıb. İnsan duyğusal olmasa sənətkar ola bilməz. Onların o qədər gözəl duyğuları var ki, elə evlatlarına qarşı belədir. Evlatları çox sevir, çox tərbiyəli, səvaqlı, valideynə diyyətlərə. Gözəl təhsil verirlər, əziyyət çəkirlər, zülüm çəkirlər, balalarını oxudurlar, balalarına gözəl təhsil verirlər. Bax, baxın müğənnilərin içində, sənətdə üzdə olanların, mən tanıdığım balasını, hamısının balası çox tərbiyəli, çox qanacaqlı.
hamısı da evdar, ailəyə baxan kişilər xüsusilə ayrı canlı olurlar, hamısı vallahi belədir. O əvvəllər deyirlər ki, mütrif başqa şeydir. Mütrif sözü pis sözdür. Ümumiyyətlə onu işlətmək olmaz. Mütrif artist deyil. İndi mən çox açıqlama vermək istəmirəm, yəni detallara varmaq istəmirəm. İranda mütrif bir qrup adama deyirlər. Yəni onun artistlərlə heç bir əlaqəsi yoxdur. Onlar artist deyirlər. Girin, nədir o, YouTube-da baxın, nə deməkdir. Mütrif sözü pis sözdür. Xahiş edirəm onu artistlərə demək olmaz. Və, hə, buyurun. Vay, vay, vay. Mən çox üzüldüm. Bildiniz də nə oldu? Siyavuş Aslanın oğlu Çingiz. O cürə sənətkarın oğlu. Sənət adamları zəng edib, çox dəyərli insanlar zəng edib. Kübra xanımda gələcək irəliləyən dəqiqələrdir, gəlməlidir. Türkiyədən səhər düşüb təyyarədə. Ya səhər, ya dünən axşam bilmirəm. Yəni təzə gəldi, neçə vaxt Türkiyədə idi, yox idi Kübra xanım. Mən zəng edib ki, qız, həqiqətən sizin verilişinizin haqqı çox oldu. Və çox vətəndaşlar mənə yazdılar. Dünən nə qədər jurnalistlər hamısı mənə zəng edirlər. Mən halal-halal xoş olsun Çingizin. Yəni mən onu sevə-sevə biz elədik, biz sevə-sevə onu elədik. Halal-halal xoş olsun. Və ekskluziv görüntülər gətir ekranlara. Neçə gündə ölüb, burada qalıb deyir, heç kim gəlmir. Onu gedib yerdən götürərdim, Gövhər xan bilirdi, mən çox adamlara köməklik eləyib, yerdən götürmüşəm, köməklik eləmişəm. Bəli, mən onun anasını işləmişəm. Bəli, Siyavuş bəy çox dəyərli sənətkar olur. Toylarda çox mən Gövhər xanla işləmişəm. Köy gedirdi bəyəm oxudan. Tamadalığa gedirdi mənə, çox gedir. Mən evləndə olmuşam, onda bu uşaqların... Siyavuş müəllim, hə, balaca-balaca idi, mən evləndə olmuşam bu cücəyimlərim kafesinin yanında. Necə? Ceyran xanım Şualan toylanıb, gedirdi. Ofeliya xanım orada tamadalıb eləyirdi. Allah rəhmət eləsin, Allah canı qutardı. Mən belə deyərdim ki, o zülmü ki, o çəkirdi. Axırıncı görüntülərdə çox üzüm, ürəyimizi üzdü. Bir insan necə özünü bu qədər cəzalandıra bilər? Özünə eləyən, vallahi, insan gözü özünə eləyir. Böyük qardaşı xəbərsizdir yaqın, çünki onunla əlaqə qurmaq çox çətindir. Bax, indi bizim verilişdə olan görüntü, böyük qardaşı, bax, o çox belə tərbiyyəli qardaşı. Bu böyük qardaşı. Biri yaxı tərbiyyəli çıxmışdır, bu əvvəldən də biraz. Qardaşı başlıyor qədər oyuniyyət, qınamaq olmaz. O da hamı başlıyor qınamaq, qardaş, qardaş, dayı nə zülüm çəkdi, nələr eləmədi, nə pullar tökdü onun yolunda. Olmadı da, əmələ gəlmədi də. On ailəsi var idi, həyat yoldaşı var idi, qohumlar mənə zəng edirdi. Özü necə bir ailə ilə qohum olmuş. Qızı var onun. Sadəcə, bilsən, kim ona bir addım yaxın gəlirdi, rəhmətli onu vururdu, ona pisliyə edirdi. O zəhrimanın ucbatından da. Amma qızı və ailəsi ona hər halda yiyə sahib durmalıdır. Xaricdədirlər, xaricdədirlər, onlar xaricdədirlər. İstənilən halda, yəni 5 gün ərzində təyyarəyə bilet tapıb. Demək, teatrın rəhbərliyi bildiyim qədər İlham müəllim, səhv eləyərəm birdən, xarş eləm, bunu dəqiqləşdim, mənə belə məlumat verdilər. Deyib ki, heç kimə ehtiyac yoxdur, heç kim gəlib o dəfn eləməyə ehtiyac yoxdur, özümüz eləyəcək, hər şey özdəki bildiyim qədər anasını yanıb. Xəbər çıxdı ki, kimsəsizlər qəbirsanlığına bastıracaqlar, yiyəsi olmayan qəbirsanlıqda. Amma son anda məlumat bizə daxil oldu ki, xeyr, anasınla bugün görüşəcək o. Öz də anası onu necə çox istəyirdi. Ən sevimli evlad idi o. Ofeliya xanım onu çox dəhşət, elə Siyavuş müəllim də. İndi Kübra xanım danışacaq da, evin içindir Kübra xanım gəlir. İndi onların ruhları bugün, ana öz balasını qoyununa alacaq bugün. Və onlar o dünyada görüşəcəklər. Hə, elə bastıracaqlar. Və bizim əməkdaşlar da bu görüntüləri lentə alacaq. Hə, bax, sponsorə yerləşdirdi onu, bax, baxın. Görürüz ki, 61 yaş ağzı döyürgəri indidən. Heç olmasa, nə səhliyim də. Axşamınız xeyir olsun. Görürəm, iş başındasınız. Biz də pasiyent gətirmişik də, belə deyək, Çingiz müəllim qeydi. Vəsiqəni, şəxsiyyət vəsiqəni.
Onu biz sağlam, bütün qanını təmizlədi hökumət. Ondan sonra biz də dəstək oldu, göstərdik, bacardığımız qədər. Bak, indi sağ salamat çıxır, kökəlib, bak, görün necə kökəlib. Necə yaxşı, necə dinamik, necə sevinir. Ondan sonra onun saçını, başını bak bizimkilər. Görün biz onu necə onun qulluğunda dayandıq, saçını başını qırxdırdı, atasının ruhu xatirinə, anasının ruhu xatirinə. Onun atası Azərbaycan kino və teatr sahəsində öz adını qızıl hərflərlə yazdıranmağı bacaran bizim sənətkardır. Siyavuş balaca sənətkar deyildi. Siyavuş Aslan çox böyük sənətkar idi və onun xatirəsi üçün, onun ruhunun elə bir ki, şad olması üçün biz əlimizdən gələn idi. Bax, geyindirdilər, görsən o bütün paltarı, ayaqqabısından tutmuş. Hər şey təzə-təzə, belə gözəl, yüksək səviyyədə. Onu, bəli, ondan sonra onu biz götürdük, apardıq, müəssisədə yer düzəltdik onun üçün. Özüm mən getdim ora, içəridə televizor, içəridə, qoy göstərsin, üzr istəyirəm, qoy göstərsin. Görsən, bəzi adamlar, görsən, deyirlər ki, adamlar gəlir verilişinizə, amma bunun nəticəsi olmur, belə deyənlər var. Mən ona görə deyirəm, baxın, yenə halal-halal xoşdur. Ah! Biraz üstündən 4-5 ay keçdi. Bu şah həyatını yaşadı. 5 aydan sonra da ölüb dünyasını dəyişib, mən artıq eşə danışmaq istəmirəm. Buyurun. Bilirsən, Ergiz, bir dənə bir söz deyim sənə. Qısa aradan sonra qaldığımız yerdə dağılır. Demək, təzə pir məscidində bağlanacaq. Görək necə götürürlər, kim var, kim yox. Deyirlər, insanlar gəliblər o... Əməli salih insanlar, Siyavuş Aslanın xətrini istəyənlər, Ofeli xanımın xətrini istəyən insanlar, bilmirəm, indi mənə məlumat verirlər. Afət. Ergiz. Hə, buyur Afət. Kim var, kim yox? Hazırda təzə bir məkdinin qarşısındayım. Hələ ki, heç kim yoxdur, amma burada əməkdaş bildirir ki, az sonra aktorlar gələcək. Salam, xoş gəlmişsiniz. Artıq aktorlardan gələnlər var burada. Hə, Allah razı olsun. Çox sağ olsun. Gələnlər də çox sağ olsun. Onlar da səhərdən sabunçuya gediblər, nəşini gətirdilər Çingizin və hal-hazırda yuyulub, yəqin kadrolarda gördüksiniz. Üçün yarısı demək Təzəpir Meçidindən götürəcəklər. Əməl salih insanlar, Siyavuşa hörməti olan, anasına hörməti olan insanlar nə olar? Geçsinlər orada iştirak eləsinlər. Yazıqdır. Onu da atasının ruhu, anasının ruhu sevinsin. Allah rəhmət eləsin. Bax belə, dostlar, demək, Günlər xanım, canım, bir az qəmli notlarla kökləndik. Bugün də, bugünə qismət imiş də, bu xəbər də bugün olmalı imiş. Bunların hamısı Allahın əlində olan məsələlər. Bilirsən, Ergiz, bir söz demək istəyirdim ki, mən valideynlərdə heç bir taqsir yoxdur. Evlad pis çanda çıxır. Deyir, 5 barmağın 5-də tən deyil də. Biz görsən ki, ikisi yaxşı çıxır. Biri heç nə çıxır. Özünün iradəsi olmur evladın. Çaçırsınız. Allah qəni rəhmət eləsin, həm valideynlərlə. Bəli, boşluq olur, bəli. Olur, bir də görsün, ailədə elə boşluqlar olur ki, valideynlərin taqsırı var ki, hər dəsə. Siz necə deyik? Atana heç vaxt istəmir ki, evladı əziyyət çəksin də. Ona, məsələn, nə istəyir, onu çəkir, amma evlad bir də görsün, onu başa düşmür. Elə biri belə də lazımdır. Amma bir şey də var ki, bizim görkəmli sənətkarımız da olsa, nümunədir də, düzdürmü? Həyatlarında onların problemi olur da, indi çox toxuna bilmirik. Yəni, ərlə, arvad arasındakı problem, bax, beləcə övladın başında da partlayıb, çatlayıb. Yox, elə atanda səhvələndə dələnişinə idilər. Onların atana əral olur. Ekranda demək, anasını görürük. Validədir bu, validən şəkilidir. Allah rəhmət eləsin validə. Allah ölənə bizə rəhmət eləsin. O da yaxşı müğənnidir. Deyirəm ki, mən indi belə şey görməmişəm, indiki müğənnilərdə görmədiyim bir şeydir. Rəhmətli, müğənniydi də, istəki, bax, soyducunun buz yerinə soyuq su içirdi, dondurma yerdi, dondurmanı yerdi, götürdü mikrofonu, avtomat kimi oxuyurdu.
Onun bir siz adını ne koymuştular? Deyirdiler ki tank var. Tank var, ha. Tank kim oxuyan idi. Ama o bir de vəli eləmir ya onu. Onu ha. Yavaş yavaş hazırlamışdı özünü. Ha, səsi. O məşhur fitnə haqqında əfsana var, değil mi? Nizamlı. Ha. O daşı yavaş yavaş koyur o inəyin balasını, buzovu. Sonra böyüyəndə böyük bir inək olur ama yenə də onu bulur. Rütar məsələsində düzdür. Bir balaca, məsələn, konkret bildiyi 15 mahnı idi. Həmişə onlar oxuyur. 15 mahnısı vardı onun. Onun bir dənə oxumağı vardı, inansan ki, oxuyanda bütün məclis ağlayardı o səsindən. Bizim ailəmizdə vardı musiqi, qanımızda var musiqi. Hamızda, sən qarbon. Allah rəhmət eləsin. Xalan biri nağara çalan, Sara hələ. Bəli, bəli. Bir xalan, validə oxuyan. Bir anam mənimki, amma Leyla xanım. Hamız bir kətdə yaşayırsınız, elə mi? Mühit çox şey deyir, yəni mühitdir. Bir nəfər olub. O birlər də yetişir. Biz həmişə deyirik ki, bunu, bu ədəbiyyata da aiddir, elmə də aiddir. Yeri gəlmişlər, UNESCO-nun bu yaxınlarda reytingi çıxdı. Çox sevindirici aldı, çünki sənətçilər hamısı xanımlardır burada. Reytingdə Azərbaycan xanım alimləri üçüncü yeri tutur dünya üzrə. Nə gözəl. Maşallah. Yəni, faiz baxımından çox maraqlıdır. Gəlin biz xanımlarımızı alqışlayaq, çünki bu doğrudan da böyük bir reytingdir. Xanımlardan söhbət düşmüşlər. Nağarastası. Nağara çətin alətdir. Hə. Nağaranı heç kişilər əziyyət çəkin. Özəl nağara elə belə deyil. Ha, mən sizə deyim, ermənilər, gürcülər və azərbaycanlılar həmişə nağara uğrunda vuruşublar, düzdürmü? Hə, hər kəs deyib ki, bizim milli alətdir. Amma bizim mənim öz nağaramın ustası, bizim o zəhləmiz getdiyimiz millətdir də. O vaxt Çingiz, mən, Söhrab. Siz böyük işlər görürsünüz. Neçə nağara bizdə o vaxtdan qalıb. 45 ilin nağarasıdır məndə. Ha, hanı nağaran. Deyir gətir, deyir ki, gələndə yoldaşı da gətir, saz da gətir. Deyir sazı gətirəm amma ki, yoldaş nizaşdı. Allah rəhmət eləsin. Gövhər hanı bir dənə sözü vardı, çörəyə qatır. Hanı nağaran, gətir o 45 ilin nağarası. Gətirməmsən? Getirmişəm. Gətir, gəl. Sən də qoşavı gətir. Bu arada Gülnarə xanına gözəl bir mahnı gəlsin. Söhbət oxumaqdasın. Çox gözəl ifa, təşəkkürlər, möhtəşəm. Çox gözəl. Çox sağ olun, ay Gülnarə. Canım mənim, mənə bax, gör nə gözəl sağında bir gözəl həkim, solunda bir gözəl həkim. Gəl səhəri mədə kişildim. Yox, ay sağlayacağım, ay dərd tapır. Sərvanə kimi çıx səhnəyə. Xeyr, istəmirəm. Hamı baxsın, desin ki, maşallah. Yox. Niyə? Elgiz, yox, heç vaxt eləmərəm. Kapışbacı da getdi elədi də yazdı. Aç, dedə danışma sən. Heç vaxt eləmərəm. Yaxşıdır, hamı ilə rəhmətliyin adını, onun o məsələ, özü heç bir olaqası. Özü dəfələrlə açıqlama verib. Özü 100 dəfə dedir rəhmətliyin, onun özünün problemləri Elgiz, var. Əvvələ özüm istəmirəm, bu bir. İkinci də ki, ailəmdə evlatları mən qoymaz ki, deyirəm, mama heç lazım deyil. Bundan sonra nə olacaq, nə inəyəcəksən, sənə qurban. Arıxın hələ bu yan, yox, istəmirəm. Elgiz, Elgiz, bir köynək ət insanın yaraşığıdır, qurbanım sənə. Sənə xəbərim var, hə? Bir köynək ət insanın yaraşığıdır. Ət insan yaraşırdı, amma ət insana mani olurdu. Yox, bilirsiniz necədir? Ət mani olur, pi, ət, niyə lan? Mən sənə çizə bilmirəm, sən belə də gözəlsən, sənə gözəlsən, estağfurullah. Amma sən mənim yadıma gəlir, mənim yadıma gəlir sənin vaxtdan AzTV-də, AzTV-də çıxır deyə. Onun zaman cavan qız idi. Bu anasıdır, bu validədir rəhmətli. Səhv salarsın. Onda subay idi, ərə getməmişdi. Onda subay idi, arıq qız idi, uzun saçın var idi sənin qəşəm belə. Sonra gör neçə dən mənim qızıl fondda, qızıl zapislərim var. Azərbaycan radiosunda tez-tez də verirlər o lent yazıları. Bəli, buyurun. Bizi bu tamaşaçıları bu səsdən məhrum eləməyin. Ya eləməyəcək filmlərdə olur. Tez-tez görək, yenə də Elgiz Akbər sağ olsun ki, o bugün bir daha sizin gözəl səsinizi eşitdi. Çox sağ olsun, Elgiz mənə dəvət eləməyəcək. O qədər gözəl ifa eləyirsiniz ki, adamın belə nə bilmək, yax kimi yarılır. Mən istəyərdim Gülnarə xanıma bir söz deyim. Nə üçün deyirlər, yəni Elgiz müəllim sizə deyir, sağlamlıq üçün. Yəni söhbət estetikadan getmir. Çünki yaş ötdükcə ayaqlarda, diz oynaqlarda ağrılar olur, çəkindən əlaqədar. Hərəkət məhdudluğu yarana bilər, bu baxımdan deyir sizə. Yəni siz belə gözəlsiniz. Ekran qarşısında demək istəyirəm. Yox, qardaşım, yox. Elgiz bəy o qədər həkimlərlə oturub durub ki, bütün insana baxanda artıq ona əməliyyat eləyir. Mən istəyirəm ki, o da məsəl üçün belə. Bax, Barış, alqışlaya. Barış, gəl. Əməliyyat olun. Xoş gəlmişsən. Qapağı gətirmişsən. Hangi tarafa gedirsən, rica
mesajı verir. Ne bileyim, diz, ele geldim başka bir diz sökeceksen karşısındaki. onu da hak ediyor. Onu da hak ediyor. Çok teşekkür ediyorum Sakine Hanım'a. Burada zaten sizin ekranlarınızda bu efirde duyurmuştuk. Bundan yaklaşık bir ay önceydi. Bir beden şekillendirme operasyonu için. Gökyüzden buradaki baksana sen gör nece karın, ideal karın yaradım Sakine Hanım. Daha şimdi çok özür istiyorum. Bunun ben köyneğini kaldıram. Ama aslında o... Şöyle yapsak bence yeterli olacak. Şöyle yapalım. Anlayacaklar yani ne kadar gittiğini, ne kadar inceldiğini. Bak bakın. Nece yıktı karnı. Karın böyle değildi. Karın yekeydi. Sen karın niye giydin? Gel ak köynek giydin ki laf kaşek görünüydü. Aslında Barış'ta karın ön ve yan hisselerinde pilleme vardı. Bəli. Ve koltuk altında piller var idi. O kadar iyiydi yani, ki Barış maşallah. Yok çok deyim kiloluydu. Yok. Biz sırf beden şekillendirme ameliyatı icra elədi ki her hansı nahiyeler var idi ki orada piller yığılmıştı. İdmanla, pəhrizlə heç cürə mümkün deyildi. Biz onu ameliyat elədik. Maşallah, maşallah. Allah Allah. Alkışları ben Sakine Hanım için rica ediyorum. Ağzımız yerden damlayacak. Teşekkürler. Bak, kadın şu aletlerini necə onlar görsünüz, necə maharetle infaliler. Aa, gül getirip kadın, gelin. Elimiz kolumuz var. Ne güzel, görsen gülü. Sen isteyenler. Gül getirin sen. Ad günü mübarek olsun. Çok sağ olun. Çok sağ ol. Bu da senin için. Çok sağ olun. Hayattan minnettarım size. Her zaman dinliyordum. Ha. Gelmesem de efire her zaman dinliyorum, bakarım. Pervaneyle. Bir zamanlar dedi, ben beynime hak geledim. Ben ak çiçekleri çok severim. Ha, bana bak. Sarı çiçekleri çok severim. Çok sağ olun. Al da oğlum şu. Minnettarım size. O evli de o. Mene çatan evli olur. İyi diyor. Minnettarım. Çok teşekkür ederim. Çok sağ olasınız. Var olasınız. Teşekkür. Çok sağ olun. Çok sağ olun. Hep beraber. Çok teşekkür ederim. Ve... Gəlin, mən bir açıqlama verin, bir də gözlüyüm, bir xanım gəldi bizim verilişimizə, gözünün yaşını sel kimi tökdü, ağladı ki, mən utanıram, məktəbə gedə bilmirəm, uşağım mən balacadır, hamı deyir ki, sənin anam belə qocadır, kifirdən, belə-belə sözlər və biz onu qəbul elədik, görüntüləri var qadının danışığının. Hə, sədaqətdir də qızın adı, bir də gözlüyün, sədaqətdir xanımın, sədaqət, hə. Allaha buradayım, birazdan əməliyyat olunacağım.
İnşallah əməliyyatımız da uğurlu olacaq. Daha doğrusu reklam arası xanıma baxdım, fikirləşirdim gözü alt-üst əməliyyat eləyəcəm. Amma indi ki buxaq nahiyəsinə daha diqqətlə baxdım ki, qırışlar var burada. Bura mütləq olaraq dartılmalıdır, gərilməlidir ki, zəhmət olsun üzünüzü belə tutun. Ki bu nahiyə də tam gedəndən sonra xanımda cavanlaşma olacaq. Və üz nahiyəsini əməliyyat, baxaq, bax belə bir üzdür, bax belə bir dartılma olacaq. Belə olacaq, hələ mi? Belə olacaq, aha, buradan da bax belə bir şey olacaq ki, qəşəng görüntü olacaq. Gözünün üstündə mütləq eləyəcəm xanım. Uşağın məktəbə gedəndə deyəcəklər ki, sənin anan necə gözəldir Sədaqət xanım. Siz bunu istəyirsiniz. Sizin sayınız. Mikrofonla danışın. Hamınızın sayəsində. Çox sağ ol. Qəbul edirik sizi. Narahat olmayın, ağlamayın, hər şey yaxşı olacaq. Təşəkkürlər. Var olasın. Yeni görünüşünlə gəlsin xanım. Ay, təşəkkürlər. Çox sağ olun. Sağ olun. Nə əziyyət çəkmişsiniz? İki kilo. Sağ olun. Sədaqət xanım. Nə əziyyət çəkmişsiniz? Siz Qubalı qızısınız. Çox gözəl. Aa, üzünə bax bunun necə gözəl. Çox gözəl dəyişim. Dəyişiniz mükəmməldir. Doktor, nə elədiyi onun üçün? Hər gün təşəkkür edin. Deməli, Sədaqət xanıma blefroplastika elədik, qaş qaldırma elədik. Görürsünüz, göz nahiyyəsi necə sallaqdır, oradan görünür. Hə, düz deyəlim. Aha. Bilirsiniz, mən hər zaman qeyd edirəm ki, yəni birdən-birə pasiyentdə bir əməliyyatla hər bir şey düzəltmək olmur, amma Sədaqət xanımda doğrudan da çox gözəl olubdur. Almacıq sümükləri bilinir, yəni üz nahiyyəsində nə qədər cavanlaşma var. Yəni bu üzgərmə əməliyyatı deyil, yəni bilsinlər ki, üzgərmə deyil. Yalnız blefroplastika, qaş qaldırma və az miqdarda biz platizmanı yığmaqla, buxaq nahiyyədə bu alt sallanma var. Onu yığmaqla belə bir nəticə əldə eləmişik. Məncə çox gözəl görüntüdür deyərdim. Məncə də, biz də çox bəyəndik. Özünüz rəhəm, məmnun oldunuz. Çox, hər gün sizə dua eləyirəm. Allahım da olsun. Hər gün insan güzgüyə baxanda, hər baxanda sizə dua eləyirəm. Buradan dartırdım, görürdünüz bu hissədən. Bu hissə nə qədər dartılma burada görünür. Yəni, pasiyentimiz birdən-birə dediyim kimi ya üzgərmə əməliyyatı olunmalıdır və yaxud da ki, belə kiçik bir əl gəzdirmə ilə kiçik toxunuşlarla bir 10 yaş cavanlaşma etmişik deyərdim. Maşallah, maşallah. Çox gözəl. Və üz gərmə edirik. Üz gərmə, bədən şəkilləndirmə, liposaksiya, filling, abdominoplastika. Hə, sonra deyərsiniz. Bundan hə, danışarıq da, beyni tutarsınız, danışarıq. Siz də sağ olun, canım. Sinə kiçitmə, böyütmə əməliyyatları icra edirik. Qarın gərmə, qarının ön divarının liposaksiyası, yəni barışda gördüyümüz kimi. Əldə etdiyimiz pillərin transfer olunması müəyyən bir nahiyyələrə. Qol gərmə, bud gərmə, yəni bu tipli əməliyyatlar icra edirik. Yəni ki, pasiyentlərimiz bəli, komplekslərdən dəyərini tam azad olunur və hər zaman vurğulayıram ki, verilişimizin sayəsində dünya azərbaycanlıları bizə müraciət eləyir ki, Kəpəz klinikasında bu həftə içində demək olar ki, bütün ölkələrdən bizə müraciət eləmişdilər. Maşallah, maşallah. Bizim səsimizi eşidən vətəndaşlardır. Çox izləyirlər və sizi sevirlər. Dünyanın bütün ölkələrində yaşayan azərbaycanlılar var olasınız, çox sağ olun. Və Səkinə doktora müraciət etmək istəyənlər, yazın 077-335-88-68. 077-335-88-68 Kəpəz Hospitalı və bizim çox dəyərli Səkinə xanım. Elgiz müəllim, mən bu gülü istəyərdim Gülnarə xanıma verim. Çünki bu günləri Gülnarə xanımın ad günü. Çox gözəl, çox gözəl. İnşallah ki, sizi gözləyirik klinikamızda. Ən azından bu haqq gəlmə əməliyyatı ki, qorxulu əməliyyat deyil ən azından ki, gəlin daha gözəl görürüm. Çox sağ olun, var olun. Çox sağ olun. Deyil, sürpriz qonağımız vardı. Sürpriz qonağımız var. Kim gəlir? Neçə vaxtı Türkiyədədir? Görürsünüz, efirlərdə heç arada yoxdur. Bakıya gələn kimi birbaşa gəlir bizim studiyamıza. Təbii ki, biz dəvət eləmişik onu. Kim gəlir? Kim gəlir? Kim gəlir? Türkiyədə idi. Neçə vaxtıdır? 2 ay, 3 ay idi. Biz onun üçün çox darıxmışıq. Siz də yəqin ki, onun üçün çox darıxmışsınız.
Alkışlayaq Kübra xanımı. Hoş gəlmisiniz. Qapan gətirmişəm. Canım, ürəyim. Nə yaxşı gəlmisən. Gələn kimi də birbaşa Efrə. Studiyaya. Cəmat bilirsiniz, nə qədər adam yazır sizin üçün. Daim mən cavab verməkdən yorulmuşam. Bizim canlı TikTok üzərindən çıxırıq hər axşam, xəbərim var. Var. Orada çox soruşurlar ki, bəs Kübra xanımamı, Kübra xanımamı. Allah eləməsin, birdən səhətində nəsə bir problem olar. Mən də yazıram ki, Kübra xanım sağ və salamatdır. Türkiyədə istirahat edir, özü üçün kef edir. Canım, mən qoy sən mikrofonuma danışım. Burada yox, eşidirlər. Hər ikinizdə də var, eşidirlər. Əvvəla, salam əleyküm, xoş gördük sizi. Vaxtım olduqca hamınızı izləyirəm. Filminizə görə təbrik edirəm. Çox təşəkkür edirəm. Mənə qismət olmasa da, bir də mənə xəbər gəldi, deyir, dəvəni toya çağırırlar, amma getsin də. Evladım var, dərdim var, gərək onların arxasındayam, həm atalarıyam, həm analarıyam, həm babalarıyam, həm nənələriyam. Həm bizim verilişimizin böyüyümüzü ağlayacaqsınız, əlbəttə. Sənin kimi mənim də telefonumu tapıb, mənə də yazırlar, Kübra xanım, haradasan, Elgizin verilişində səni gözləyirik, sənsiz bütəhər oluruq, darxırıq. Bəli, yerin çox görünür yazılır. Təşəkkür edirəm, o mənə yazan da, yazmayan da, mənim üçün darxan xalqıma da Allah can sağlığı versin, sizi bağrıma basıb öpürəm. Nə yaxşı ki, mən Azərbaycanlıyam, nə yaxşı ki, mən sizin aktrisanızam. Can. Bu çox şərəfdir, həqiqətən. Can, gələyləsin. Gör kimlər gəlib, hə, əməli arıqlamı sizə Kübra xanım. Çoxdandı, yox idi. Dedim, gəl. Mənə bir dənə mikrofon verir. Aha, buyurun. Canım mənim, yox, ürəyim doludur. Mən iki gündür gəlmişəm, hələ uçağın samolyotdan, bilirsiniz ki, bu tərəfdə parez var, o qulağımın hələ də indi-indi açılır. Gürüldüyür də. Hə, yox, hə, çox çətindir. Mən iki samolyotu axtarmayla türklər demiş. Bordurumdan Səbəyə, Kökçəyə, oradan Azərbaycana. Biraz 4-5 saat uşaq məni artıq qaldıramıram. Yaşda öz işini görür. Mən buradan öncə Kamran doktora, Maya doktoruma, canıma təşəkkür edirəm. Mən burada olmasam da mənim oğlumun problemi var idi, zəng elədim. Onlar onu qabül ediblər. Elgiz, nə yaxşı varsa, nə yaxşı sənin bu gözəl doktorların var. Mən bunu sidq ürəkdən deyirəm. Bu arada Maya xanım, inan ki, Ayazın saçları gəlib. Bəh, Allahım olsun. Heç də gizlətmirəm. Özümə də dedim, şəkilini çəkib, Elgiz, inanırsan, mən Maya xanım yanına getmişdim. Dedim ki, Maya xanım, Ayazın saçları tökülməyə başlayıb. Sağ ol, valla, inan ki, orada getmişdim. İnan ki, gəldim də, baxma, 2 ay, 10 gündür burada yoxam. Mən onu hiss etdim. Özü də dedi ki, Elgiz müəllimin verilişinə də gələrəm, təşəkkür deyirəm. İnşallah, ömrü uzun olsun. Yəni, sənsiz də getsək, sənsiz də getsək. Siz balaca damsınız, o deməkdir. Sən, yox, bu verilişdən tanımışıq. Nə olsun? Yəni, bilirsən də, o səmimi oğlandı, səni də çox sevir. Allah ömrünü uzun eləsin. İndi gələk əsas məsələyə ki, mən niyə büyünləri növbədən kənar çıxdım. Dünən sıra gün gəldim və mənə xəbər verdilər, gördüm saatlərdər ki, bizim çox görkəmli sənətkarımız, çox, iki böyük dahi sənətkarımızın evladı dünyasını dəyişib. Və sənin, niyə aradım? Sənin əməyin onun evladının üstündə, sənin kanalının, sənin işçilərinin çox dəməyi. Çünki onu gətizdirdin, onu malicəyə göndərdin 2 kərə, onu təpədən dırnağa geyindirdin, ona yer təyin elədin, onun vazarlığını göndərdin, onu nələr elədin ona. Amma, Elgiz, bir söz deyəcəm. Bugün mən ağladım, amma istəyirəm özümü toparlayım, anayam. Mən də biraz o dərdliyəm.
Dedilər kimsəsizlər qəbirstanlığında Kübra xanım gecə saat 3-ə qədər danışmışıq. Əli Novruzəliyevlə, jurnalistlə ki, Kübra xanım neynəyə, Afaq xanıma zəng edirəm, sənə zəng edirəm. Dedim, oğlum, Ayaz yatır, dursun, görək neynəyirik. Səhər artıq akademik teatrına zəng eləyəcəkdim ki, nağayraq, neynəyək, nə xəbər eşitdim. Yeni təyin olmuş, Azərpaşiyalılar rəhmət eləsin, buradan, mən burada olmayan da çox sənətçimiz dünyasını dəyişib. Onun yerinə təyin olunan teatrın tədris hissəm müdürü, yəni o... İlham bəy. İlham bəy qoyublar və İlham özünə layiq, adına layiq, onun o ürəyinə qurban olum. Neçə gündür sən demə əlləşirmiş, bilirsiniz nətərdir? Deyir, qoy, mən xalqa deyim, heç kəsi qınamayın. Ay, incəsənət adamlarını qınayırıq. Meyit morqdadırsa, öncə onun yaxınlarını arayırlar. Görün, kimlər gəldi. Bax, bu sizin xidmətlərinizdə. Ha, yaxınları. Siz, evet. Bu sizin xidmətinizdir. Siz, bəli. Mən deyim, onun... çünki siz dediniz, bax, səsləndik biz. Artıq görürsünüz kimi görürsünüz. 6 dənə jurnalist göndərmişəm. Dəyərli Nurəddin Mehdi xanlı oradadır. Sonra o birisi bizim çox dəyərli aktyorumuzu gördüm mən. Bəli, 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 bəli. Unutdum onun. Ondan sonra... Niyə 5 gün oradadır? Elgiz, qurban olun. Bax, özün də bilirsən, qanun var. Əvvəlcə qohumlarını gözləyirlər. Çünki onun qardaşı var. Teatrın qarışmağa hələ icazəsi yox idi. 4-cü gündən sonra İlham müəllim də hazırlaşırdı. Qardaşı... Artıq neçə ildir biz onun qardaşını axtardıq, bilirsiniz də. Mən tapdım dünən. Tapdıq və eksklüziv onun açıqlamaları indi olacaq. Birazdan qardaşı danışacaq. Hə, mən də tapdım axşam. Bir bizə müsahibə verin. Çünki o görülmüş ki, biz nə qədər dəyərliyik. Bəli, bəli. Kübra siz, biz, bəli, bəli, mən də axşam tapdım. Gecə saat 3-ə qədər danışdım və səhər çox sevindim. Elnur dedi ki, teatrın truppa müdürü, narahat olma Kübra xanım. Artıq meyit yuyulub, kəfənlənib. Və könüldən də çox adam, çox jurnalist evim mənim nömrəmi alıb. Hamısına bir-bir zəng elədim. Dedim, artıq gedə bilərsiniz. Səni heç unutmadım birinci. Səni niyə? Sənin əməyin, o evladın, o günahsız günahkarın üstündə. Bəli, gözəl sözdür. Günahsız günahkar. Bəli. O narkotika qurşanan insanların evladları günahsız günahkardır. Amma nə dedim? O iki ata-anıya bəd evlad olub, ona baxmayaraq, Elgiz, o şərəflə götürülür. Və sevilirdi. Və, anası necə sevilir onu? Harada bastırılır. Ha. Deyirəm, Ofelia qollarını aç, balam büyün gəlir yanına. Ofelia xanımın qucağına gedir. Çox sağ olsunlar, valla. Mən buradan hər iki sənətkarıma, bu dünyadan gedən bütün sənətkarlara, amma Siyavuşla Ofelia... Qəni-qəni rəhmət deyirəm, çünki onları bu dünyadan tez köçürdən bu günahsız günahkar Çingiz oldu. Allah rəhmət eləsin Çingiz. Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Valideynlər huşad olsun. İndi ana-bala görüşəcəklər, uzaqlaşacaqlar o dünyada və yəqin ki, onların bir-birinə deməyə çox sözü var. Bəli, bəli. Çox sözü var. Mən bu missiyaya görə gəldim. Çox sevinirəm ki, qaça-qaça gəldim. İnan ki, yolda trafiki görürəm, Allah haqqı deyim, ay Allah, tez açılsın, tez gedim. Mən də özləmişəm, mən də darıxmışam, mən də bu kanallarla yaşayıram, gəlirəm, sizlə, xalqla, bu gözəl insanlarla hər gün bunları görürəm, hər gün ürəyimdəsiz. Şükür Allaha görüşəcəyik inşallah. İnşallah, inşallah, inşallah. Ömrünüz uzun olsun, Kübra xanım, var olasınız. Allah can sağlığı versin. Zahirbinin simasında, Kübra xanımın simasında yəni dövlətimizə minnətdarlığımı bildirirəm. Çünki biz özümüz dövləti təmsil edirik də. Hökumət olmaya bilər, amma dövləti, dövlətin vətəndaşları həm də dövlət deməkdir. Kübra xanım, mənə də axşamdan zəng eləyirdilər, sizin nömrənizi istəyirdilər. Və mən dedim ki, Kübra xanım olsa-olsa Türkiyədə ola bilər ki, olsun. Bilmirdim siz qayıtmışsınız. Dedim, o Facebook-dan yaxşı istifadə edir, siz Facebook-da yazın. Aradılar. Siz sağ olun ki, bax, əlaqədar orqanlara da çatdırmaq üçün bax, insanlar nəsə addım atmalıdırlar, düzdür mü? Bəli, bəli. Dövlətin ən sayda problemi var, bilirsiniz ki, müxtəlif işlər görülür. Siz sağ olun ki, marifləndirdiniz, məlumatlandırdınız və dövləti xəbəri oldu. Sözsüz ki, İlham müəllim də sağ olsun, amma İlham müəllim də dövləti təmsil edir. Çox sağ olsun. Yəni, o teatr dövlət teatrıdır, düzdür mü? İndi teatr xadimlər ittifaqının hələlik rəhbəri yoxdur. Onlar da bu işə dövlətin köməyi ilə, baxın, həmin məcid bilirsiniz ki, bizim bir nömrəli məcidlərdən biridir. Və görün, yəni, hətta bütün günahlara baxmayaraq, bütün yəni, mənfi xüsusiyyətlərinə baxmayaraq, dövlət iki sənətkarın ruhu şad olsun deyənə və sizin kimi insanların da səsini eşitdi,
ona böyle bir hürmet koydu. Ona göre de sağ olun. Var olasınız. Bir söz alabilirim. Buyurun. Çok düz deyirsiniz. Ben bütün jurnalistlere de dedim. Mən özüm şəxsən, Afaq xanım da bilir, bizim bir dənə Sumqayıtda kostümerşamız vardı. İnanın, çox sevərdi onu, Anyanı. Mən əllərimlə yıkamışam morgda, geyindirmişəm. O gürcü qızıydı, paltar geyindirdi ona. Yəni, bir günləri hətta demişəm, birinci Qarabağ müharibəsində JEK-dən, mənzil idarəsindən mənə bir qadın göndərdilər. Dekabrın 27-si idi, böyük də məclisim var idi. Bir ana evladını xəstəxanadan, morqdan götürəmirdi. Pula ehtiyacı vardı, sumkamı çevirib vermişəm. Bunları danışmaqda niyə deyirəm? İnsan dünyadan getdi mi, yanında bir nəfər rəhmətə getdisə, bir qolun olmasa belə, sənin borcundur torpağı qazıb onu bastırmaq. Bəli. Bir insan dünyadan gedibsə, o yer üzündə qalanmaz, o torpağa təhvil verilməlidir. Bunu dünəndən vicdanım qabul eləmir. Amma sonra mənə 3 nömrəli xəstəxanadan da dedilər ki, çox müraciət olub, biz verənməzdik. Öncə qohumlarını gözlədik. Sahib çıxan insanlar çox olub. Amma xalqıma da deyirəm, nə incəsənət adamlarını qınayın, nə teatrımı qınamayın. Mənim teatrım çox layiqli, çox qeyrətli. Oranın öyündə də İlham başı, İlham mənim ürəyimdir. Onu çox istəyirəm. O qədər layiqli insanlar, Mehdi Xanlı var orada, Hacı İsmailov var. Siz nə danışırsınız? Yazırlar ki, meyit qalıb orada. Meyit qalıb, onun səbəbi var. Bir dəqiqə çox özür istəyirəm. Laf elə teatr sahib çıxmasaydı da, teatr niyə qınasınlar ki? Bu rəhmətli aktyor deyildi axı. Amma siyahmışlar... Düzdür, aktyor deyildi, sənətdə olan adam deyildi, tamamilə adi bir insan idi. Onun üstə gəldi, yekdi narkotik alıcəsi. Bu boyda teatrlar xadimi, ittifaqı və yaxud da Yəni, siz çox gözəl buyurursunuz, mən də sizə qədər bunu dedim. O, onun atasının ruhu xatirinədir. Anasının. Anasının, bəli. Siyavuş balaca aktyor deyildir. Xalqın sənətə verdiyi dəyər. Xalqdır. Və belə bir məqamlarda da, sağ olsun Kübra xanım, ki, bax, belə bir məqamlarda da o misiya öz üzərlərinə götürdülər. Və çox sağ olsun. O cənazənin yanında oldular. Və bugün də ki, mən ümid edirəm, mən əminəm ki, bugün çox şərəflə, ləyətlə basit dəfin olunacaq. Və Elgiz bəy, mənim bir məqamı da demək istəyirdim ki, bu günləri sizin o növbəti, o çox ağır misiyanı hər zaman öz üzərinizə götürürsünüz. Bu günləri o ağırlığın içində bir nəfər də dünyasını dəyişdi, amma onun üzərində sizin də çox böyük əməliniz oldu. Böyük haqqı oldu, çünki siz onu ən lazım olan məqamda, mən də çünki o verilişdə idim, ən lazım olan məqamda öz qanadlarınızın altına çəkdiniz və bu günləri, bilirsiniz necədir, hər bu insanlar dünyasını dəyişdikcə, bunun sababı əlbəttə ki, sizə yazılmaya bilməz. Allah xoş olsun, bax göstərdilər. Və nə yaxşı ki, Kübra xanım, içimiz dirildi, git izdi, maşallah, dövlət də çox böyük qayğı göstərdi. Səsimizi eşitdi dövlət orqanları. Nə yaxşı ki, bax belə məqamlarda bizim... Sahil icra hakimiyyəti də kömək eləyib, hamısı, yox. Nə yaxşı belə məqamlarda, Kübra xanım, sizin kimi aktrisalarımız, bizim, deyərdim də, bu yaşlı nəslimiz, yaşlı demək olmaz istəyir zahirə. Yaşlı mən ki, ağbirçək kimi. Yox, yəni ağbirçəklərimiz bu misiyaları öz üzərinə götürür. İnanın, mən dünəndən elə bir günə ki, çox belə həyacanda idim. Səhər o qədər sevindim ki, bu iş həll olunur. Və mənə bu jurnalistlərin, cavan jurnalistlərin, yaşlı jurnalistlərin zəng eləyiblər. İnanın, ARV-dən nə qədər telefonumu alıblar, zəng eləyiblər. Hamısına təşəkkür edirəm və hamısına bir-bir zəng elədim, xəbər verdim və dedim ki, Elnurla İlham müəllim deyir ki, üçün yarısına qədər oradayıq, hamısı gəlsinlər, qoy, deyirəm və o evlat... Demək, çox üzr istəyirəm müəllim, çox üzr istəyirəm, qardaşı bilirsiniz ki, neçə vaxt, neçə ildə o qardaşı, heç yerdə danışmadı, mətbuata açıq olan insan deyil, amma gözəl insandı mən sizə deyim, çox layiqlı olandı. Onu heç kim qınamasın, heç kim onu qınamasın. Çünki o əlindən gələn elə də alınmadı da və ekskluziv müsahibəsi. Dünən 11 idi, 12 yarısında zənglər gəldi mənə və xəbəri onda eşitdim. Birinci inanmadım, çünki çox feyklər var idi internetdə. Dedim, bəlkə doğru deyil. Ondan sonra təsdiqlədilər ki, elədi. Sağ olsun, Əli Noruza müraciət elədi, Mədafat xanıma zəng elədi, Kübra xanıma zəng elədi. Ondan sonra dedim, bu münasibətlə bağlı mənə kömək göstərsəniz, Allah razı olsun. O da Mədəniyyət Nazirliyinə, Teatr İttifaqına xəbərlər elədilər.
gün səhər tezdən də gətirdilər bura təzə bir məscidinə. İndi Ofeli xanımın yanında dəfn olunacaq. Uşaqlıqdan qəribi söhbətlər davam edir. Bu tərbiyəvi məsələlər həmişə gündəmdə olur. Bildiyiniz kimi Çingiz 16 yaşından bəri bu yolçusu olub. Buna Siyavuş müəllim də Ofeli xanımda. Mənim heç təsirim buna gəlmədi ki, ona heç vaxt bulamazsın. Bizim belə bir böyük qardaşlığımız da olmayıb, çox gec-gec görüşürdük biz Çingizlə. Allah rəhmət eləsin, başınız sağ olsun. İllərin çox vaxtını o türmədə keçirdi, ustaxanalarda keçirdi. Bizim münasibətimiz çox az olmuşdur. Ay Allah. Yox, yox, demərəm. Yox, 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 qəti, qəti. Aydın da, bax belə. Demək, indi dəfn eləməyə yerdən götürdü, aparırlar dəfn eləməyə. Yasamal qəbristanlığında anasının yanında dəfn olunacaq. Və indi o dəfində də iştirak edən insanların görüntüsünü biz nümayiş etdirəcəyik. Mən yenə də deyirəm, bu bir humanistlik bir aksiyasıdır. Bu bir xalqımızın böyüklüyüdür. Nə olar, insan indi olubsa belə, nə hansısa səhvləri olubsa, amma onun valideynlərinin bu xalqa etdiyi xidmətləri biz unuda bilmərik. Heç birimiz unuda bilməliyik. Siyavuş kimi aktyoru necə unutmaq olar? Dünya gec-gec yaradır, yüzüldən bəli, yaradır bəli, Siyavuş bəli. Kimi. Mikrofon götürür. Aha. Siyavuş kimi sənətkarlar, elə Ofeli xanım kimi sənətkarlar dünyaya 50 il, 60 il, 100 ildən bir gəlir. Bizim böyük bəstəkarlarımız gedib, İlgiz, gör onları əvəz eləyəcək bəstəkarlar, hava gələcək, yəqin ki biz dünyada olmayacaq. Kara Karayev, Sultan Hacıbəyov, Hüseyin Hacıbəyov. Biz niyə sizi sevirik? Çünki siz yalnız Siyavuşun oğludur deyənə bura gəlməmişsiniz. Bu hamımız üçün bir nümunə olmalıdır. Sağ ol. Bəzən kətlərimizdə qocalarımız var ki, ölürlər. Qohum-qonşunun xəbəri olmur. Bax, bu bir aksiya olmalıdır. Bəli. Yəni, xaricdən tutalım da mənim yaxınlarım gələnə kimi, mənim bir yaxınım qocama ölürsə, qonşu bunu götürməlidir, düzdürmü? Mütləq. O, axı, həmişə bizdə olur. Mütləq. Siz çox düzgün deyirsiniz. Hətta İslamda belə bir söz var, biz bayaq Kamran mənimlə danışırdı. Kalma və gümüş yüzüğü nə üçündür? Kimsə ardısa dünyasını dəyişəndə onu götürüb, üzüyü verirlər, ay, kim onu bastırır, alanlıq dediniz, olsun. Nə gözəl dediniz. Normalde onun yani bürüyürlər. Yani bu bir aksi olmalıdır. Tanınmış adam olsun ya qeyri tanınmış adam olsun. Və sizə də təşəkkür edirəm ki, bu aksiyanı və mentalitetdən gələn dəyəri bir daha yadımıza saldınız. Çox sağ olun, var olun. Var olun, sağ olun, sağ olun, çox sağ olun. Sağ olun. Bəlkə Kübra xanıma. Canı qutardı. Çox sağ olun, can. Görüşərik. Allah qoysa sizin gələndir. Mütləq söhbətlər var, söhbətlər var. Gezdiririz. Azar azar baxıram. Çox ləzzət edin. Bilirsən nələr var. Görüşək, oturaq inşallah. Öpürəm sizi. Sənə də salam gətmişəm Bordurumdan. Çox sağ olun. Çox sağ olun. Var olasın. Qısaradan sonra davam edəcəyik dostlar.
olmasa tez tez gəlin. Aha. Siz bir ailəsiniz. Gəlin zəhmət olmasa dayanın burada. Mikrofon verin sizcə elə. Buyurun, birinci sizi tanıyaq. Gəlin sizdə. Hicran xanım. Buyurun. Biz adətən ailəliklə qəbul eləmirik, çünki hamıya pay düşsün. Biz istəyirik ki, biraz bu tərəfə durun. Məsələn, bir ailənin bütün üzvlərini malicə eləmək və o biri vətəndaşlara qalsın, bu məncə doğru olmaz. Amma sizi istisna hal kimi bilmirəm, nəyə görə dəvət ediblər. Nədir sizdə məsələ? Birinci hamını salamlayıram burada. Bizdə ailəlikcə şəkəri var. Sadəcə olaraq atamda, anamda daha çox problem var. Yəni, yaşlılar əgər ailəni qəbul edə bilmirsə, ya da istisna yoxdursa, onda birinci onları elələrdir. Çünki yaşlıdırlar onlar. Sizdə nə qədər olur şəkər? Məndə olur, 13-14 olur. 13-14 keçmişin nə qədərdir? 300-400, hə. Atamda şəkər yüksək olur. 290 indi ölçəndə 16-14 olur atamda. Dərman içsək də, saxlasaq da diyetasını, şəkəri düşmür. Vay, vay, hə, onda ilkin doktor düzgün ünvandı. Bəli, biz neçə vaxt izləyirik. Yazılan adamlar hamısı eyni sözü deyirlər ki, biz şəkər xəstəlinə görə bizə dərman yazırlar, biz bu dərmanları qəbul edirik, diyeta saxlayırıq, amma bizim şəkərimiz düşmür. Ona görə də ilkin Əhmədli bu məsələdə xüsusi peşəkarlıq nümayiş etdirir. O, indi qəbul eləsək. Amma məncə qəbul eləyək, yox. Çünki sənin özümə nə olub? Mən əməliyyatdan sonra, onurq əməliyyatından sonra bu vəziyyətə düşmüşəm. Uğursuz əməliyyat olub? Bəli, 10 ildən çox. Sinirlə toxunublar. Vay, vay, vay. Sinirli kəsilib. Sinirli kəsilib doktor? Bəli. Ay Allah, Allah pis doktordan insanları icra eləməsin, pis doktora. Ay Allah, ay Allah. Bu savadsız doktorların ucbatından. Şükür ki, bizim belə dəyərli ölkəmizdə, həm burada olan həkimlər və digər bizim ölkəmizdə çox dəyərli həkimlər var. Ona görə Allah, Allah rızası üçün. Ay, sən bunu eləyə bilmirsənsə, bu əməliyyatı sən bacarmırsansa, sən niyə görə bu xaxın qızını, xaxın uşağını sən bu vəziyyətə qoyursan? Sən siniri niyə kəsirsən ki, sən? Sən ailəlisən, Can? Yox. Subay, neçə il bundan qabaq olub? 10 ildir bu vəziyyətdə. Gələm, 10 ildir. Bax, bir insanı sən şikəst elədin, əlil elədin, özün də indi bilmirəm, nətər yaşayırsan, necə sən oturursan evdə, necə yiyirsən, necə içirsən, mən bunu başa düşə bilmirəm. Demək, ana, siz neçə uşaqsınız? Biz evdə iki uşağıq. Obrisində var şəkər? Yox, tək məndə çıxıb şəkər. Tək səndədir. Ananda nə qədər olur qalxandı? Anamda 11-13 arası olur. Anamda böyük bir problem odur ki, gecə vaxtı şəkər riski düşür. Hə, həm qalxır, həm düşür orda. Hə, düşür, 2-3-ə düşür, 3-ə düşür. Yəni, o momentdə ayılmasa yoxdur. Bəs Elton bəydə? Yox, düşmür. Onda ancaq qalxır. Onda, hə, qalxır. Qəbul eləyək hər üçünü. Bəli. Qəbul eləyirik, doktorumuz qəbullərdir sizi. Çox sağ olun, Allah razı olsun. İnşallah. Buyurun, sizi yola salırıq. Gələn dəfə gələcəksiniz, sevinə-sevinə. Şəkərsiz. Şəkərin qəlimi, İlkin bəy. Gəlin, Kəmalə xanım. Mənim 54 yaşım var. Şəkərdir, yoxsa zob? Gecələr yata bilmirəm. Gecə başımı yastığa qoyan kimi boğuluram. Aydın, qəbul edirik xəstələri. Bəli. Hər ikinizi qəbul edirik inşallah. Sağ olun, Allah razı olsun. Sevirəm ki, boğulmalar olur bu hissədən. Gecələr yata bilmirəm, yemək yiyəndə boğuluram. Onunla bağlı bir müalicə götürmüşsünüz? Yox, heç yerə getməmişəm. Ərgiz müəllimin verilişinə baxdım, sizi orada gördüm. Yenə dedim, müraciət eləyəm, bəlkə qəbul eləyərsiniz, sağ olun, Allah razı olsun. Müraciət elədiniz bu zob xəstəliyinə ötürü bir sıra şikayətlərinizi dedi. Mən təzyiqlə bağlı araşdırma eləyəcəyim ki, bunun zobla bir əlaqəsi varmı, yoxmu? Bilirsiniz, zob xəstəlikləri müxtəlifdir, zəhərli, zəhərsiz formaları vardır. Hər səhər duranda ayaqlarım da tutulur, ayaqlarım belə bir ki, belə daşlanır. Bu da son zamanlar əmələ gəlib bilirsiniz. Mən sizə müayinələri təyin edeyim, sonra əllə də bir zobu yoxlayacağım. Əlinizi zəhmət olmasa düzünüzü zədən qarşı. Gözünüzü yumaq. Buradadır da dediyiniz nə anladın? Bak, qovulma hissiyyətin. Buradadır, düzdür mü? Nəfəs borusunun üzərində yerləşir bölümə. Həh, zobdan əziyyət çəkirdiniz, gəldiniz və indi vəziyyətiniz necədir? Sağ olun, Allah razı olsun.
Mən gələndə 94 kilo idim. Amma indi çəkim də azalıb 74 kilo olmuşam. Nə nəticələri gözəl. Demək də çox gözəldir. Demək ki, zomlu malicə olunanda o çəkiyə çox böyük təsir göstərir. Sağ olsun, ki, doktor da siz də. Hamıza təşəkkür edirəm. Çox sağ olun. Allah var eləsin sizlə. Məndə elə bil ki, 28.5 idi də doktor bilir. Aha. İndi şükür Allaha. Aynı çorda idim. Nəticəm əla idi. Dedi, tam sağalmışsınız. Uşə yaxşıyam. Ona görə də dedim, gəlim sizə təşəkkürümü bildirim. Maşallah. Çünki buranı öz evim kimi bilirəm. Da, elə bilirəm qardaşımın 650 qarşısına. Şəkəri bir həftənin içində 120-yə salan həkim. Daha nə deyirsiniz bunu? Hər həkim bunu bacarmır, ha, mən sizə deyim. Siz necə olur, ha? Hər həkim davamlı eləyir. Elə bir, bir həftənin içində düşür 120-yə və bu uzun müddət gedir, davam edir. Məsələn, ola bilər ki, indi həkim malicə yazdı, düşdü bir gün, amma səhər yenə də qalxır düşür. İndi bir söz də deyim ki, mənim elə bil ki, getmişdim, mədə mənə ağrıdırdı, çox ağrıdırdı, hər yerə getdim. Mənə deyirlər ki, ödün əyilib, ifraz olunmur, nə bilim, çox da, çox ağrılarım. Həkimim mənə bir dərman verib. Valla o gündən bu günə mədə döyücəklər olundu. İnanırsınız, bax, elə bir çok həkimdə mədəmi edeyim. Də... Çox təşəkkür edirəm, var olasınız. Nə gətirmişsən ki, nədir ki bu? Mən sizə öz əl işlərimdir. Nədir ki, əl işlərim? Ay, nə gözəldir. Çox təşəkkür edirəm. Öz əl işlərim. Aaa, super deyək. Allah, özün kimi hədiyədir. Çox təşəkkür edirəm. Əlləriniz sağ olun. Elə bir ki, belə şeylər toxuyuram. Yaxşı edirsiniz. Keçən dəfə də sizə dedim, mənim bilinə mənim üçün. Hə, aydındır. Çox sağ olun. Təşəkkür edirəm. Hə, sağ olun. Sağ olun. Allah şəfa versin. Çox sağ olun. Çox sağ olun. Çox təşəkkür edirəm. Hə. Və doktor, buyurun, hansı xəstələri qəbul edirik? Demək, ilk öncə Kemalə xanımın müayinələrindən danışım. Artıq bir ildən çoxdur ki, bizim nəzarətimizdədir. Zob xəstəliyi ilə bağlı bizə müraciət edəndə özü söylədiyi kimi bir sıra şikayətləri vardı, çəki artılığı vardı və zob xəstəliyinə görə saxlanılan dieta belə işə yaramırdı və çəkisi get-gedə sürətlə artmaqda davam eləyirdi. Müalicəmiz nəticəsində həm hormonları qaydasına düşdü, həm çəkisi, həm yuxusu, ürək döyüntüləri, istilik gəlmə, tərləmə halları, əsəbliyi aradan qalxdı və şükür Allah ki, artıq 3 dəfə bizim müayinəmizdədir, müxtəlif vaxtlarda bir il ərzində gəlibdir və qalxanvari vəzi çox böyük ölçüdə idi. Hər dəfə müayinələrdə biz xeyli dərəcədə onun kiçildiyini gördük. Artıq bu həftə təkrar müayinədə artıq vəzi tam ölçüləri öz qaydasına düşmüşdü. Yəni zob tam aradan qalxdı. Hormonları da tam qaydasındadır və buna bağlı olan şikayətləri də aradan qalxıb. Biz bu nəticəmiz adına çox sevinirik və digər zob xəstələrini də nəzərə çatdırmaq istəyir ki, bu kimi şikayətləri varsa bizə müraciət etsinlər. Kaş gələn valide sağ olardı. Ay doktor, ilkim siz bizim verilişimizdə valide gələydi. O ya anası onu var, şəkərdən getdi. Allah rəhmət eləsin. O şəkərdən getdi, çox adam getdi. İndi yaxşı həkimlərimiz var, ilkin kimi gözəl həkimlərimiz var. Çox həm zob, həm şəkər xəstələri. Çox adam müraciət edir, onu mən sizə deyim. Niyə görə? Çünki sən sağalırsan, o birisi də deyirsən. O birisi sağalır, o birisi də deyir. Çək, indi biz efirdən düzdür, mən onun işlərini nümayiş etdirirəm. Amma onun sağaltdığı xəstələrin də çox böyük rolu var. Düzdür, ona görə də bizim dəyərli doktorun telefon nömrəsini yazın. Şəkərə son, zob xəstəliyinə son. Kəpəz klinikasında olur aksiyalarımız 077-347-27-27 Kəpəz hospitalına gəlirsiniz, İlkin bəyə müraciət edirsiniz və şəkərdən canınızı qutarırsınız. Alqışlayaq doktorumuzu. Ay doktor, rayona getməyəcəyik. Bizim Şirvan şəhərində qəbullarımız olur, bəli, Medius klinikasında. Bu ayda 21-i biz orada olacaq, bazar günü orada olacaq. Yəni, İnşallah. Bazar günü olacaq? Bəli, Medius klinikasında olacaq. Medius klinikasında, bəli, Şirvanda. Şirvanda, bəli, çox, bəli. Çox gözəl, inşallah. Günlərə şəkəri yoxdur. Şükür, şükür. Çünki valide şəkər yedirəm, səndə də o. Sizin şəkərinizdə var şəkər? Yox, heç bizim belə şükür, nəslimizdə yoxdur. Bəs bu yazın validədə nedən əmələ gəlir? Olur, stresdən olur, nəsə, əsəb. Rəhmətli yağlı yiyən idi. Hə, yağlı yiyən. Baxma ki, şəkəri idi. Özdə Elgin pəhri saxlamırdı. Pəhri saxlamırdı, piti yirdi, şokolad yirdi. Nə istirdi, o yirdi. Deyirdi, harada öləm, öləm. Birdən görsünüz ki, bədəni şişirdi, bax, belə-belə mənim yadıma gəlir. Rəhmətli Leyla dedi ki, olmaz sənə, al yemə konfet zad, şokolad yemə deyirdi, yox. Nə istəyirəm onu yiyəcəm, 4 marojla yiyirdi, hə? Dost deyirsə ilə çox yiyirəm. Allah rəhmət eləsin, yaxşı oxuyandı. Bir şey demək istəyirəm, bəzən şəkərli diabet
gözlənilmədən gəlmir. Zaman keçir onun inkişafı üçün. Çəki artımı, insulin dirənci, yəni şəkər meyilliyi mərhələləri olur. Təəssüf ki, o mərhələdə şikayət vermir. Kaş ki, o mərhələdə şikayət verə və xəstə risk olmasın. Ay, doktor, sənə bir söz soruşum. Deyir, yoxlamalar indi təzə çıxıb, şəkər çox agresivləşib də. Deyir, qanında yoxlayırsan, çıxmır, amma silikdə çıxır. Bu düzdür. Bəli, o nəyə görə elə olur? Mən sizə izah edeyim. Çox hallarda xəstələr səhər tezdən analiz verirlər və gün ərzində qalxan şəkərdən xəbərləri olmur. Çünki gecə yuxudan sonra şəkər əsəb sakitliyi yaranır, yuxu zamanı istirahat baş verir və şəkər düşür. Üzr istəyirəm, səhər ayağı yoluna getdikdə artıq şəkər silikdən xaric olur. Yəni gün ərzində, dünənki gün ərzində yığılan şəkər. Bəli, amma bəli. Yox, siz də deyiləm, buyurun. Amma gün ərzində xəstələrə biz hər zaman burada tapşırırıq ki, yeməkdən əvvəl və 2 saat sonra şəkərləri yoxlasınlar. O səhər çıxmayan şəkər, hansı ki onlara deyiblər ki, yoxdur şəkər, onu gün ərzində yeməkdən sonra 2 saat sonra yoxlamaqla vaxtında erkən aşkarlamaq mümkündür. Məsələn, bizim bu ailə ki müraciət elədi, 3 nəfər, orada xanım danışdı, onun atasında yüksək olur daim, amma anasında deyir, gecələr düşür. Bax, o gün ərzində qəbul olunan preparatların düzgün yoxlanmadan təyin nəticəsindədir ki, onların bəli, düzgün saatları, hələ düzgün preparat seçməkdən əlavə, günün düzgün saatına vermək önəmlidir. Bax, məsələn, gecə vaxtı, yatan vaxtı o preparatın təsiri başlayır, kəskin düşmə verir. Onun gün ərzindəki biz hər dəfə pasientlərə tapşırırıq, yeməkdən əvvəl və sonra şəkərinizi yoxlayın. Hansı yeməkdə yüksək şəkər varsa, o saatlara verilməlidir. Çox gözəl. Allah var eləsin doktorumuz. Buyurun, sizi. Sağ ol. Bizim demək iki əməkdaşımız gələcək. Onların ikisini də xahiş edirəm, burnuna fikir verin. Gəlin. Zəhmət olmasa mikrofonu götür. Mikrofonu götür zəhmət olmasa. İndi biz çox əməkdaşlar yığardıq bura. Ali Bey televiziyasında burnu yekə adam qalmayacaq. Son! Burnu yekə insan qalmayacaq. İstəyir yaşlı olsun, istəyir cavan olsun, istəyir gənc olsun. Ali Bey'ə də işləyən əməkdaşlarımız, bizim verilişimizin dəyərli. Ondan sonra, mən qocaman sözünü demirəm ona. Çünki qocaman sözü ona yaraşmır. Çünki o çox cavandır hələ. Bəli, o şeydən həkimdən danışıram. Sənətində qocaman. Ha, həyatında gəncdir. Bizim dəyərli Kamran doktor. 35 il. 37 il. 2 ildə azaldıram. 37 il. İlk dəfə Azərbaycanda estetik əməliyyatı, burun əməliyyatını həyata keçirən, özdə uğurla həyata keçirən bizim dəyərli doktorumuz. Alqışlayaq onu. Burunlara bax, Rəsulə bax. Rəsul. Rəsulün burnuna bax, irağ olsun. Adım gələndə belə olmuşsan sən. Vay, vay. Və görün, görün. Oğlanın bücü, daha burnu. İndi görürsünüz ki, necə incə heç bilinmir. Rəsulü yox, Nahidi görürəm. Deyirəm, nəsə dəyişikliyi var. Yeni burun əməliyyatı olmuş. Sonra Nahid. Nahidin burnu da əyri-üylü idi. Yuxarıda bir əyri, ortada bir. Heç oxşamır. Həqiqətən sənə. Bəli. Sənə də səridir. Görəniz zaman hər birinin öz üzünə, quruluşuna uyğun. Bəli, ustalıqla işləyir. Bəli, kişi burnu da bir-birinə oxşamır. Bəli, kişi burnudur. Qadın burnu deyil. Eyni cərrahlar var, eyni tipli burun yaradır. Eyni tipli burun. Mən ona görə deyirəm ki, fikir versəniz fərqli və öz üz quruluşuna yaraşan bir burundur. Mən bizim verilişimizdə olduğuna gördüm. Bir Allah şahiddir, qurban olum Allah sənə. Yəni ki, güya Kamran doktor bizim verilişimizdə oldu, olmadı, güya onun pasienti olmayacaq ya. Adam neçə ilin həkimdir, biz onu, mən xahiş eləmişəm əvvəldən elə ki, gəl burada, qoy sənin əl işlərimi xalq görsün. Niyə qaçırsan sən mediyadan? Baxın, hərəsinə özünə individual burun sifətinə görə. Yəni bunu hər həkim bacarmır. Görürsən, baxırsan, deyirəm, ay bala, bu cürə sən görmürsən ki, sənə bu qadın burnu qoyub, arvat burnu qoyub, ben sənə. Və sən görmürsən ki, bu sənə burnu, deyir, neyiniyim, neyiniyim, belə oldu da, belə oldu, belə olmur. Amma bizim dəyərli doktorumuzun səhv eləmir. Bu adamın əl işləri hamısı idealdır. Hamısı çox bir yüksək səhv. Özünüzü danışın, siz yerinizə mən neç danışıram ki? Görünüşdən əsas mənim baş ağrılarım, siz bilirsiniz də necə olurdu. Ha. Demək olar, günün bütün günü mənim başım ağrıyırdı. Uşaq ölürdü başın ağrısında. Ancaq dava dərmanla. 10 gündə əməliyyat olmuşam, mən dərmanla istifadə eləmirəm. Maşallah. Bir dənə də bir şey var ki, hər gün yığıb soruşuram ki, məndə niyə ağrı olmur? Aha. Əməliyyatın sıfır ağrı. Aha. Kəpəzdəki öz sözünə həmişə deyib də, elə bil ki, bizim ailədir ora, həmişə kimi. Ha, əlbəttə, çox sağ olsun. Var olun hər şeyə görə, təşəkkür edirəm, çox sağ olun. Var olsun, doktorumuz. Buyurun, Rəsul, sən nə deyə bilərsən? Əvvəla, mən Kamran doktora təşəkkürümü bildirirəm. Belə
belə deyim, yəni Kərman doktor o qədər mənə dəyişmişsiz ki, hal-hazırda mən Best Model yarışmasında finalistəm. Mən də onu deyək ki, uzun parlayıb əməli. Yenə gəyəsəm, rəsul. Mən sənə tərif edim, demək Best Model, bunu sən bəxtinə bax, gör bəxtinə bax, qurba olma, o talih edin. Bəxtinə yox, burnuna bax, burnuna. Yox, indi burnu da deyirəm də, indi bu nə qədər adam gəlib bizim verilişimizdə düşə bilərdi, düzdür, demək ki, bunun bəxtinə gəlib düşü bu. Gəldi verilişə. Ondan sonra burun doktor gəldi, onun bəxtində gözəl həkim, burnu əməliyyat elətdirdi. Gör, indi işə var. Bunun arzusuymuş ki, model olsun. Gör, iş necə fırlandı ki, Elgiz gəldi, həmin modeli yarışmasında jüri düşdü. Jüridə oturacağım, amma bu başdan deyiləm. Bax, ikimizin canından da olsun. Mən tərəf keçdi elən deyiləm. Mən orada sən mənim işçimsən deyim, orada mən durum sənin tərəfin, hələ bir şey yoxdur. Zəhmət çək, bugündən idmanla məşğul ol. Burnun gözəl, qulaqların yerində, hər şey. İdmanla məşğul ol ki, sən orada birinciliyi qazana biləsin. Başdı. Bir burnunda problem var, o da həll olunub. Hə. Və Kamran doktor, Allah can sağlıq etsin. Burnunuzda, boğazınızda nə probleminiz varsa, bu kişi öz peşəkar əlləri ilə sizə şəfa verəcək, inanın. Və bizim, mən deyirəm, 100% qarantimiz var. Belə şey yox deyir tibdə. Amma nə qədər biz güvənirik, bu adam nə qədər istedadlı həkimdir. 070 Kəpəz Klinikasında çarşı doktorumuz. 070-403-05-03 070-403-05-03 Qısa nədən sonra qaldığımız yerdə davam edəcək. Çox təşəkkürlər, var olasınız. Əla, əla. Kim gəlir? Şəmi Şöşü, əyləşin. Şöşü. Şöşü gəlir, Şöşü. Şöşü, Həm Şöşüya, həm Şəmiyə oxşuyur. Gələ yoxşur, yoxsa yox? Eksklusiv olaraq. Gəl, hə, salam mələkim. Salam. Necəsən? Yaxşı. Bığlarına bax bunun. Şöşü. Özünü onlara oxşadırsan, gəl bura. Palta qoymuşsan bura. Sirri açıq. Sən indi hansısan? Şəmisən yoxsa Şöşü? Şöşü çox oxşuyur. Şöşü oxşuyur. Oxşuyur cəmat, alqışlarınızla bildirin. Zəif desən. Bir balaca zəif gəldi alqışlar, amma istənilən halda yəni əziyyət çəkib gəlib. Qoşulmaq istəyir, pul qazanmaq istəyir sənə, mikrofonla. Bəli. Neyini yiyəcəksən ki pulu? Anamın arzusunu yerinə yetirəcəm. Hansı arzusu var anamın? Həcc ziyarətinə gedmək. Ay can, Allah qəbulləsin, hə. Sağ ol. Amma mən deyəsəm, belə hesab edirəm ki, buyur, qismət olmayacaq, çətin yəni ki, qismət olsun. Eyb yoxdur, Allah onun arzusunu çatdırar. Çünki çox dəhşət oxşarlar var. Ona görə Allah onun arzusunu çatdırsın. Sən indi, məsələn, bu yolla yox, inşallah gələcəkdə yaxşı mütəxəssis olub, pul qazanıb, anamı göndərəsən. Hələ irəlidə o qədər illər var, gözəl illər var. Oxşuyun, qəbul eləyirik. Qəbul eləyirik səni. Əyləş. Və ikinci, hansı oxşar gəlib, pul qazanmaq istəyir insanlar. Biz elə eləmişik konkurs öz oxşarına çox oxşayan, İnsan bizdən pul qazanacaq, birinci yer pul qazanacaq, ikinci, üçüncü yerlər mövcuddur və onlara digər bizim sürprizlərimiz olacaq. Biz elan eləyəcək ki, qalib kimdir. O çox son dərəcə oxşarlar çoxdur və siz müraciət eləyin, yazın bizim qaynar xəttimizə, gəlin, həm sizi tanısınlar, heç də unutmayacaqsınız ha. Həm məşhur olacaqsınız, gələcəksiniz burada, performans göstərəcəksiniz. Fərqanə xanım, neçəncə dəfə çıxırsınız efirə? Bir dördüncü dəfədir. Belə bax, əgər oxşar olmasaydı, sizin televiziyaya çıxıb, oxuyub, nətər deyilə, force eləmək ki, imkanınız olmayacaq, düzdür mü? Sənətə çox meyillidir. Hə, onun canında istəkləri, bax, burada həyata keçdi. Gözünün qurdunu öldürür. Birinci, ikinci oldu, olmadı. Amma gözünün qurdunu ki, öldürdü, çıxdı ki səhnə, arzusuna çatdı. Əsas budur, gəlsin. Kevin, Kevin, evdə tək filminin qəhrəmanı Kevin gəlir. Görək oxşur, yoxsa yox? Bəxt oxşamasın deyək.
Kimdir bəxti oxşamasın? Elə də yaxşı bəxti. Elə bir məhd. Niyə? O biraz... Düzəlib, evləndi, təzdən uşağı da oldu. 20 dəfə baxmışam. Mən də baxıram. 20 dəfə, bəlkə 200 dəfə baxmışam. 120 dəfə baxmışsınız. Yaşınız daha çoxdur axı ona görə. Ay! Ay! Ay. Ay. Bunun gözlərinə, gəl buraya, qorxma. Wow. Gözlərinə bax bunu. Sən Kevindən də yaraşıqlısan. Kevindən də çox gözəldir, üzüyünə bax. Kevin orada üzüyü var bir yan. Şey var, qolbağı var. Orada var Kevinin qolbağı üzüyü. Yox. Bəs niyə taxmısan? Parmaqlarını güzəl. Yaxşı eləmsən. Çox şirin uşaqsan. Adın nədir sənin? Hüseyin. Neçə yaşın var? 7. Sən kimi oxşayırsan? Mən Kevinə. Kevin oxşayırsan? Hamı sənə Kevin deyir? Yox, amma Kevinə. Amma Kevindən də gözəlim. Aa, heç lan sən Kevindən çox gözəlsən. Ha, bin dəfə. Kevindən çox. Amma o da çox istedadlıdır uşaq. Hatırladır. Kiloya baxırsan heç? Hə. Böyəndə kim olacaqsan? Böyəndə polis olacaq. Hə, polis olmaq istəyirsən. Niyə görə polis olmaq istəyirsən? Ona görə ki, anam var keçəndə, amma atam maşınla keçəndə polislər orada deyəcək ki, var saxlayın, mən də oradan gələcəm, anamla atam bıraxacam, gələcək. Bir də atam demək, məsələn, cərimə, şey, o hərəkət qaydalarını pozsa, polis saxlasan, sən gəlib deyəcəksən ki, mənim atamdır, hə? Saxlamayın onu. Ona görə də polis olmaq istəyirsən. Amma elə şey olmaz da. Əgər qayda qanunu pozsa, əgər atam, onu da onu olmaz. Qoy cəzalandırsın onu, tutsunlar. Yox. Yox, qayda qanunları pozmasın da. Onda sən gələ qoymuyorsan da qayda qanunları. Sən qoymuyorsan. Aydındır, qəbul eləyək. Eləyək, bən. Qəbul eləyirik səni. Allah saxlasın. Kevin. Kevin oxşarında konkursumuza qəbul eləyirik. Buyur. Çox təşəkkürlər. Var olasan, canım. Sağ ol, Kevin. Və ekranda görünən nömrə zəng edin, oxşarların şovsunda iştirak edin, pul qazanın, ad qazanın, ondan sonra şov göstərin burada, nümayiş etdirin, hamı sizi tanısın, niyə deyil? Elgizin oxşarını gözləyirəm, səbirsizliyinlə. Üç oxşarımız axıra saxlamışam bunları. Ay. Mən Pərvanənin oxşarını gözləyirəm. Niyə Maya xanımın oxşarı olmasın? Bizim çox dəyərli, qurtlarla çox uğurlu mübarizə aparır. Qurtlar Maya adı, Maya xanımın adını işləyən kimi hamısı əsmət düşür canlarına ki, Allahım, tibb üzrə fəlsəfə doktoru, Azərbaycan və Türkiyə fitoterapevtlar cəmiyyətinin üzvü, qurt xəstələri üzrə elmi dərəcəli peşəkar həkim, parazitoloq Maya Rüstəmova nə yaxşı ki bizim verilişimizdədir. Bax, kim dedi, siz danışdınız. Biz bir yaxınlarda mən Maya xanımın yanında oldum. Hə. Orada saçım tökülürdü, bir saniyədəndir. O qədər fenliyirik bu şey, işlərə gedəndə, verilişlərə gedəndə saç dağım eləmir. Maşallah bir dənə dərman verin mənə ki, saçlarım maşallah. Maşallah. Əllərimiz var olsun. Maya xanım, amma çox gözəl qəbul elədi və çox gözəl hava var orada. Və şəfa da tam, heç biraz qabağa oturub səssiz gəlmir. Ümid eləyirəm ki, yox, bura dirənir. Biraz qabağa əyləşin. Ümid eləyirəm ki, ən qısa zamanda yəqin ki gözəl nəticəmizi də alacaq. İnşallah, inşallah. Kübra xanımın oğlu gördünüz, özü təşəkkürünü bildirdi. Və bax bu cür insanlar gəlir bizim verilişimizə. Bax, belə xəstələri biz qəbul etmişik. Gələn həftə babı gələcək. Yəqin ki, Elgiz müəllim, bayaq müəllim qeyd elədi. Yəni, sizin də verilişinizdə iki xanım var ki, o alimlik dərəcəsini alıblar. Bəli, bəli. Mən özümü və Maya xanımı deyərdim ki. Bəli, iki alim var. Ona görəm də o üstünlüyü təşkil eləyirik ki, o xanımlar içərisində ki, Azərbaycan xanımları üçüncü yerdir tutubdu. Mən açığı bilmirdim. Sizin adınız var orada. Bacısı da böyük uğurlarla qayıdın gəlib ölkəmizə. Çox gözəl. Maya xanımın özünün ixtiraları var da, bilirsiniz. Bəli, kitabları çap olub, Türkiyədə o kitablar yayılır, tədris planlarına salınıb, tələbələrə tədris olunur, bizim dəyərli həkim. Qurtlarla mübarizə aparırıq, sonra saç tökülməsi, bəzi dəri xəstəlikləri, ha? Saç tökülməsi, qurt xəstəlikləri, dəri xəstəlikləri, ödün yolmasıyla bağlı. Yəni, bizim acələrimiz təbii həyata keçirilir. Təbii, biz kitablardan demişkən, bizim kitablarımız da bilirsiniz ki, dərs vəsaitidir, tələbələr üçün hazırlanmış. Yəni, Azərbaycanda birinci dərslikdir ki, Azərbaycan dilində dərs vəsaiti kimi, yəni qeyri-infeksion xəstəlikləri.
yani epidemiologiyası kitabı. Ve hastalıklardan da biz bilirsiniz ki, qurt hastalıklarıyla bağlı, mədə bağırsaqla bağlı, saçın tökülməsiyle bağlı müalicələrimizi həyata keçiririk ve dəri hastalıklarıyla bağlı da müalicələrimizi həyata keçiririk. Çok güzel Maya xanım. Gəl, kişi gəlib, görək kim gəlir? Siz təşəkkürə gəlir Esmir xanım. Tez-tez gəlin zəhmət olmasa. Aha, buyurun. Sağ olun. Aha. Buyuram, dəyərli. Ekspertleri, Elgiz Bey sizi, Pervana Hanım'ı ve size birinci növbədə size teşekkür ederim. Çünkü ben buraya gelenden siz bana kardeşlik elədiniz. Çok sağ olun. Allah şeker razı var idi, şeker ilkin saldı. Bəli, bəli, sonra ne hastalığı var sizi? Mədə bağırsaqla o da getdi, o da düzeldi. İndi Allah nədir? Maya Hanım'ın canını sağ eləsin. Yani bir təmənasız, dəvə dərmansız. Otlarla müalicə elədi məni, çox sağ olsun, Allah razı olsun. Nə ilkisində problem? Mədə bağırsağımda biraz problem idi, ona görə həkim müalicə elədi. Mədən ağrımı ki? Şükür Allahın birliyinə, çox şükür. Yəni, məni çox gözəl qarşıladılar, o xanımları, o gözəl bir qızı var orada, o qızı, hamısını salamlayıram. Hələ hətta, mən oraya gidən ki, mənim çayımı mürəbbə ilə qoyurdular qabağına. O dərəcədə mən hörmət. Demedim ben şekerim var. Çok sağ olun. Allah siz yaxşısınız. Yani o dikkatli güzel. Tuş mürəbbə. Dikkatinize göre çok sağ olurum. Allah razı olsun. Çok sağ olun. Çok teşekkür ederim İsmir Hanım. Çok sağ olun. Gel. Adam şeker olmak istedim. Biri deyir, o ki kadın deyir ki, deyir o ilçin doktorun necə onun işlerini görürüm, necə insanlar onu tərif edir. Adam şeker olmak istedim. Buyur. İlk sözcü hamımızı salamlayıram burada bütün iştirakçılarını. İcazə verin, Maya xanıma da öz salamlarımı yetirin. Mən Şəkir rayonundan gəlmişəm. Mən neydi səndə? Parazitlərlə əlaqədə gəlmişəm. İndi yaxşısan mı? Yox. Nə oldu? Müraciətə gəlmişsən? Müraciətə qorxdum, elə bir şey. Şey var, bir şey deyir, yox. Yox. O da biraz qabağa deyən, cəmaat görsün, qabağa deyən. Mən birinci dəfədir bura gəlirəm, ona görə biraz həyəcanlıyam. Həyəcanlı. Oğlum da gəlmişəm, o da biraz utancaq deyib. Onda da qurt var. Bəli. Nə oldu sənə gəlincə qurt basıb? 7 işləm ki, 10 ildir bundan qabaq. Mənə baxıb, bu ailəcə neç qurt basıb sizi? 10 ildir bundan qabaq bir müəssisədə işləm ki. Oradan keçdi ağzınıza. Nə məhsə idi ki o? Heyvandarlıq məhsə. Vay, vay, vay. O da hamı heyvan saxlayıb, hamı... Olur heyvandan, hamıdan deyən qurt olur, ay doktor. Qurt xəstəliyini mən onu deyərdim ki, heç də qəbahətli deyil. Bəli, əlbəttə, ay bir şey yoxdur burada. Yarana bilər, yaşa da dəxli yoxdur, kök insanlarda da qurt xəstəliyi ola bilər. Yəni, arıqlığa köklüyə də dəxli yoxdur. Və heç də bunun üçün nə utanç duymaq, nə də qəbahətli. Orqanizmdə yaranan xəstəlik heç də ayıb sayılmır. Hər bir insan bizə müraciət edə bilərlər. Qəbul edirik. Bəli, qəbul edirik. Mənim birinci dəfədir müraciət edir. Yoxlayan xanımızın marcelinə lazımsa edəcəyik. Çox təşəkkür edirəm. Sağ olun. Maya xanım nömrəsi gəlsin ekranlara. Yazın. 055 824 84 24. 055 824 84 24. Medaura klinikası. 28 mayda yerləşir. Xanım gəlib, oğlunu itirən ya tapan. Çağırın onu. Oğlunu itirən ya oğlunu tapın. Məsələn, mənə məlumat verdilər. Bax, belə bir şey olub. Tez-tez gəl. Bu oğlan idi itən, orada dayanır. Gəl sən, sən gəl. Siz gəlin. Onlar nə üçün gəliblər ki? Nə üçün gəliblər onlar? Hə? Gəl də, gəl sən, o da gəl də, çağırın. Hə, aydındır. Buyurun. Hökmü xanım, hökümlü xanım, buyurun. Demək, baxaq görə bu hansı oğlan ama. Aa, biz bu oğlanı itmişdə, tapdıq onu. Ay Allah, içicə mikrofonda danışın. İki günə, av, düşdü küçə-küçə, qapı-qapı. Bakı xanımdan desən, tapılmışdı. Hə, yaxşı gəldin dedin. Hə, nəsə o ərəm. İndi qaçmır da evdən. Mikrofon işləmir. Hə. Bir dəqiqə. Mikrofon qoş. Hə. İndi şey, indi yaxşıdır biriz. İndi yat, xəstəxanaya qoymuşam. Qorxuram, tezdən itər eləyər. Hə, itər. Yox, xəstəxanada itməz. Malicə alsın da, onu istəyirəm, Elgiz müəllim. Nədir, bəs niyə gəlmirsiniz? İndi gəlmişəm ki, istəyirəm, sığınacağa qoymaq onu. Nə sığınacağa? Sığınacaqda o, şey, o yatırlar, xəstə uşaqlar.
Hökumətə verir də, məşləqaya verir də. Yox, o banisi də istəyirəm, çıxardım da, çıxardırlar onu. Xəstəxanadan çıxardırlar. İmtina eləmək istəyirsən onunla? Yox, imtina yox. Başqa bir şeydə sığınacaq kimi. O xəstədir, o ruhu xəstə yoxdur axı. Ora sağlam insanlar var. Evi getirməyə də qorxuram da, şey olar da, yenə qaçar, itər dəzdən. Bir müalicə elətdirin, baxdı, baxdı. Hə, orada müalicə eləyirlər. Prosto bayraq saxla evində də onda, əgər rahat şey, müalicə olur. O qədər çəkib, papuruz, bax, belə dayanmadan evdə oldu. Amma orada yaxşıdır da, belə sağalır eləyir. Evə gəldi, mən eşitmir, elə qaçır ora, qaçır bura. Elə qaçır. Sizin başqa uşağınız var? Hə, bir dənə də oğlan var, bir də qız var. O normaldır, o. Hə, hə. İndi ev, Elgiz mənim, bax, bu evə köçənlər, hə. Elə bir ki, bax, üç dənə uşağım, üçü də şey olub. Belə pis vəziyyətdə, evdə var. Onlar da eyni bu kimi. Yox, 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 bu kimi, bu sonradan oldu. Bu elə bir ki, bir ildə gəlmiş, köçmüşdük. Bu şey, ikinci ilə keçəndə, baxdım ki, bu qaçır, çıxır, gedir paralarsa. Aydındır. Yox, iki ildən bizdə sonra da yaxşı idi, sağlam. Təəssüf edirəm ki, bizdə belə bir yer yox. Ya məşləqəyə verəcəksiniz onu? Heç bir xəstəlik yox idi. Bursa da qapanıb evə. Bax, indi... Bəlkə də var, körür qoy araşırsa. Körünü almışam, bax. Üçü də xəstələr mi o cür? Sizdə yaqın genetikdir da, deyə bunlar da elədir. Aa, genetik. O Zeynəb hanım? Ay, üzməm, ne genetik, heç bir nə məndə, nə atasında. Evə gələn nə... Yox, atadan, anadan söhbət gedir, baba, nənə, o, olur yox, bilsin. Yox, yox, hamısı sap sağlam. Babası müəllim olub, əmləri hamısı ali sağlam. Bu oğlan müəllim idi. Hə? Müəllim idi oğlan, bu oğlan. Hansı oğlan? Deyə bu şəkildəki. Yox. Ha. Aydın, yaxşı Hökümət xanım, sonra danışarıq. Gəl, sonra danışıq, baxarıq. Əgər olsa mən sizə deyərik sənə, canım. Aydındır, buyur canım mənim. İnşallah bir şey fikirləşərik. Görək, öyrənək, görək, sənə nə məsləhət verə bilərik. Evdən yazıq. Bu Fərqanə, sən əyləş. O qadını gətirin, o yarpaq yiyən qadını acından. Yazıq, bunun başına bilsən nələr gəlir. Yasəmən, gəl, tez-tez gəl. Bu, demək, kariyerdə daş daşıyıb, əyləş. Əyləş. Bax, kəşk sən də nağara çalmağı öyrədəndin, nağara çalıydın. İndi özümə də gün dağılayacaqdın. Evladı yox. Bunun evladın var sənin, yoxdur, yoxdur. Anası ölmüş, gecə gündüz ağlayır. Qardaşını deyir, istəmirəm qardaşımı. Ailə həyatı qurmaq. Söz xanım. Qurub ayrılıb, 18 il bundan əvvəl, ailəsi olub ayrılıb. İndi bu Bakının yazıq zirzəmilərində. Bax, bu vəziyyətdə aşsız dolaşır, indi daha dolaşa bilmir, çünki bunun xəstəliyi də var, onkoloji. İndi biz doktor gələcək, inşallah İndirə xanım ona xahiş edəcəyik ki, o bunu baxsın, müayinə eləsin. Amma bu adama biz ya sahib çıxan adam lazımdır. Sakitdir, çox sakit təbiətlidir, mədənidir, mən sizə deyim. Daha bilmirəm, əlindən iş güc gəlir yoxsa, əlindən iş güc gəlir? Gəlir. Xoreyi filan da pişirə bilirsən? Ha. Ev işi təmizləyə bilərsən? Yəni. Bax, 3 saatdən oturma belə, sakin. Danışdırırsan, danışır. Danışdırmırsan, danışmır. Bibinin neçə yaşı var? Neçə yaşı var? 72 də var. Afətdən 2 yaş balacadır bizim 51 afətdən. 51 də, 51 yaş. 72. Yaşlı görsənir, hə. Yaşı görəcəksə, bir dən qabda yığanda belə olacaq. 51 də, 52 dəndirsiniz. Ha, həyat eləyib. Amma maraqlıdır ki, ola bilməz ki, ətraf hamısı pis olsun. Bir dənə Aydın xan yaxşı olsun. Mümkünmü bu? Belə şey qadın deyil, belə komandanın yəni üzvüdür. Yəni bibi də özündə də özündə də bir şey bilməli, təqsir bilməlidir ki, nə isə. Aqibətli. Deyirəm ki, ola bilməz ki, hamı pis olsun, qardaş, bacı, ana, ata, nə. İndi nə məsələdir? Sən aç bütün hər şeyi danış bizə. Doğruları danış bizə. Biz də bilək ki, nə qərar verək? Ay, Egil mənim, mən qardaşımın üzünü görməzsəm. Bu, niyə? Mən anam, öyrəsə onu görməzsəm. Niyə də, nə edib də sənə? Mən vurur. Ha? Bir də qabığa qırmışdı mən, təhqiqlə döyür. Mən istəmirəm. Artıq qabırqasını qırıbdı. Mən istəmirəm onu. Bir tərəf işləmir mən yaxşı. Çox pis. Can, can. Çox tərəf işləmir. Sən neynəmiş, neyin üstündə olub ki o? Mən ona deyirəm, mən torpaq pey vermir. Hə, o kimdir ki, sənə torpağı verməsin, əgər atadan qalan mülkdürsə... Dünən birə ikiyə kimi dirbə getdi, qaça-qaça, aptik açıdı, mən ölmüşdür dünən. Nəfəs gəlmirdi, ağırdı. Siz bir bacı, bir qardaşsınız? Yox, 5 bacı yox. Və öbür bacıların hanı? O birisi bacı, nə danışır, ən belginə danışırlar, o birisi mən danışmıram mən, o qardaş tərəfdir. Niyə? O onun qardaş tərəfdir. Hə, onda sənin canında nəsə var. O qardaş tərəf. Ola bilməz ki, bir ailənin sənə həssas olan münasibət bəsləməlidirlər.
sən ailədən ayrılmışsan, deyilən kimi ki, qoçaqsansa. O qardaş tərəfdən. Əksinə olar, saxlayır ki, işləsin yanımda, baxın buna, yıxıl evin dirəkdir, əgər bizə deyilən kimi. Məsələn, könüldür yıxıl evin dirəkdir, mən də deyiləm ki, yıxıl evin dirəkdir, sonra başını çəkərdi qanadın altına. Demək ki, sənin canında nələrsə var, xətrimə dəyməz. Mən özünə pensiya olsa da olan mənə saxlayacaqdı. Pensiya yoxdur, yəni mən baxdım da. Sən ama gəlib kariyerdə işləyib daş qaldırmışsan. Mən daş qaldırmışam. Ay, sağ ol. Bu olanı mənə istəyirdim. Demək ki, neçə vaxtdır bəs sən Bakıdasan? Mən getmişim Zakıda pasportu düzəltməyə. Hə. Yoxa müəllimin yanına getdim, mən yoxa müəllimə pulum yoxdur. Mən sənə sual verəm, deyirəm, neçə ildir Bakıdasan? 18 il mən Bakıda yaşayıram. Vəs salam da. 18 il pasportu düzəltməyə. Yararçılığının ən çiçəkləri vaxtında. Sən onları tərk eləmişsən və 18 ildir Bakıda yaşayırsan, öz həyatını yaşamışsan, özün onları saymamışsan, o görünür, belə görünür. Mən onları saymam, mən saymıram. Və çətin vaxtı qayıdım olaraq. Və çətinə düşmündü, qayıtmaq istəyirdim. Yox, demiyor, mən onları istəmir. Bir şey var da, biz sabah onu hansısa bir kollektivə, bir komanda olaraq göndərdik. Bəli. Sosial xidmətlər agentliyi və s. Bəli. Orada da bu kraliçə deyir ki, tək buna bir otaq verməzlər, düzdür mü? Kimsə qonşu olar və s. Öz əzizləriyle konflikt münaqişə edən şəxs başlayacaq, onlarda da münaqişə eləməyə və o təhsilatın özünün fəaliyyəti, bəli, fəaliyyətində problem yalancaq. Ona görə də bəlkə də nevroloq bir baxmalıdır. Azal mənim, mən qocalar evinə getməsəm, istəmirəm oradaydı. Qocalar evi yaşı düşmür. Qocalar evi deyə gedə bilməsin. Bir kümək elə, nə olar? Beş bacıdan heç kəsinə yola gəlir. Biz zəngə araşdıraqdan görür bu bacılar nədir, bəlkə deyəcəklər ki... Xanım, beş bacıdan heç kəsinə əlaqəsi yoxdur. Bir bacınızla əlaqəsi var, öbürlərlə əlaqə yox. Və nə səbəbdən? O bizimlə mə danışmıram. Bəs onlar öz aralarında danışırlar, yoxsa necə? Yox, bir bacınla danışır, arabi məzakitələr gedəndə onlar bir bacınla görüşürəm. O bizimlə yox. Niyə də səbəb nədir? Ay, ay, bibi. Mən onun öyrəndə işləmirəm. O ailə niyə gəlib? Mən onun öyrəndə işləmirəm. Yasəmən, deyəm, ailəmiz... Mən torpaqlar verib ki onlara, niyə? Görsən ki, ha. Mən işləmirəm. Onun adı olmasın burada. Yəni torpağı sizin payızı da onlara veriblər. Haa, mən işləmirəm onları görməyə. Haa, boşver. İndi yaxşı onlardan alıb verdik istəyir. Gelib zəqata aldı işləyir. Kişi. Onları pay düşmür axı. Mahid, kişi var ya orada oturub, arıq kişi. Onlar niyə gəliblər? Kimə? Hansı həkimə? Aydın. Mən vallaha məhdə qalıram, belə işli, güclü, yıxıl evin dirək səsən əgər, onda sən özün çıxmırsan evdən, birbaşa gəlmirsən Bakıya ki, mən öz həyatımı özüm quracaqam, özüm işləyib özümə gün ağlayacaqam, onları saymamsan, getməmsən, gəlməmsən, indi də xəstələnmirsən, artıq sənə kömək lazımdır, qayğı lazımdır, üzün yoxdur olan yanına getməyə. Bu mənim variantımdır. Biz nə üçün... Bu birinci variant. Bunu nə üçün mən deyirəm? İndi son vaxtda fikir vermişsiniz, rayonlarda, kətlərdə qız uşaqları evdən qaçırlar, gəlirlər Bakıya. Elə bilirlər ki, bu tanınmış adamlar Bakıda elə bal... Baxırlar, arz tərəf var. Amma Bakıya kefə gəlməyib ki, kariyerdə daş atırsın. Yox, yəni sözünü daha mənim. Öyrədə daşıqı bizdən qabına yığmışam, saat 1-ə, 2-ə kimi, səhərə kimi. Cürək bu qazanma. Mən o ayağımda... Bək gəlmişsən, ev yox, yerin yox. Gizmə, bu... Elə danışırsan ki... Həmin qızların niyə müdafiə edir? Sən nə Hacı Məlimdir, isti evindən eşiğindən qaçıb gəlirdi. Hacı Məlim niyə müdafiə edir? Mən deyirəm ki, kətdə... Yəni, deməkdirəm, kariyerdə daş atır. Kefdən gəlmir ki, bəziləri kefdən gəlir, bəziləri də... O gələn kimi kariyerdə işləmir. O gələn kimi kariyerdə işləmir. O gələndə başqa şeydə İş tapa bilmir özünə, gedib kariyerdə daş qaldırıb, o da bilməm neçə, bir-iki ay. Niyə mən dediyim, bax bugün bir sosial şəbəkədə bir şeyə qulaq astım. Qayıdıb bir nəfər sual verir psixolog bir nəfərə ki, bəs sizə 1 milyon versəm xoşbaxt olarsınız, deyir ki, hə. Deyir, yaxşı, mən bunu 10 milyona qaldırıram, versəm xoşbaxt olarsınız, deyir, hə, hə. Deyir, birgə şərtdə, 10 milyonu verirəm, amma sabah sən öləcəksən. Birinci gün, inşallah Allah heç kimi öldürməsin, birinci gün qaldığımız elini davam edəcəyik.